Deməli, rajok marojnalarımız üçün bizə rajoklar lazımdır. Belə bunu nətər edirik, sizə göstərərəm vaflı ilə. Şokolad lazımdır, qara şokolad. Ola bilsin ki, qosunduq xırda doğranmış lazım olar. Bir de biraz marojnamız qalıbdır. Onu işlədəcəyik. İndi ilk növbədə şokoladımızı mikrovalnovkaya qoyub əridirik. Rajok eləmək üçün az xəmir tökürük. Az çox lazım deyil. Az xəmir tökək. Yəqin ki, bəsdir. Pişsin biraz. Yaxşıdır, biraz da qızarsın. Səbir yoxdur. Bələcə marojnalar eləmək istəyirəm. Vaflin içində. Amma bələcə. Uşaqlara maraqlı olsun. Yaxşıdır, bu biraz da qızarsın. Demək, bunu biraz kəsirəm belə. Ortadan. İstədim ki, bükülsün əlimdə. Gəl bir hissəni götürək. Öbürsü qalsın. Tez bükmək lazımdır. Ay, əlim yandı. Aha. Belə. İndi öbürsünü. Bu da belə. Nə? Biri qaldı. Nə gəldiniz? Üzməm. Belə tutaq. Qurusun. Artıq konuslarımız hazırdır. Şokoladımızı əritdik. İndi kuloçiklərin içinə, rajokların içinə şokoladımızı tökürük. Bunu eləyirik ki, marojnamız əriyəndə, heç əriməsə də dajı, vaflimizi islatmasın. Tökürük və boşaldırıq. Bunların hamısını belə eləyirik. Belə oldu. Belə. İndi hamısını eləyəcəyik. Sonra yenə görüşərik. Şokoladı temperi rövət eləmişdim deyə. Şokolad tez qurudu. Dondu içində. Baxın. Baxın. Artıq donubdur şokolad. İndi içinə marojnanı qoya bilərik. Deməli,
Marojnanın içine koyuruq. Bunu da elimizin için bir elinden eləyəm. Ay. Aha. İçine koyduk. Şokoladımızı eritdik. Axıdıram üstüne. Hatta batıra da bilirim şokolada. Onsuz da. Usta şokolad soyuqdur. Oy, yox, marojna soyuqdur. Şokolad da donacaq üstündə. Aha. Belə edirik. Üstünü tam şokolad elədikdən sonra artıqları götürək. Tam şokolad elədikdən sonra qoz fındığa batırırıq. Baxın belə. Hazırdır. Deməli, marojnamızı bura salırıq. Akuratına toka. Aha. Belə. Biraz ərimiz, şokoladımız qalıb. İstəsəniz üstünə vura bilərsiniz, istəsəniz vurmarsınız. Şokoladımız uca donur. İnanmıram ki, rahat qəşək vura bilim, rahat. Aha. Tam marojnamızın üstünü örtdükdən sonra üstünə qoz səpirik. Aha, belə. Hətta belə batırmaq da olar. Aha, hazırdır. Artıq marojnalarımız hazırdır. Uşaqların ümidim ki, xoşlarına gələcəkdir. Bunlara şokolad çatmadı. Bunlar 3 dənə isə şokoladla elədim. Mələ gəlir ki, çox gözəl bir sunumdur. Süfrəyə verməyə hazırdılar.